Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Qondarma Dağlıq Qarabağ rejimi rus dilini rəsmi dil elan edib. Buna dair qanunvericilikdə dəyişikliklər layihəsi Dağlıq Qarabağ Respublikası parlamentinin saytında yerləşdirilib. Dağlıq Qarabağın rəsmi dilləri erməni və rus dilləridir deyə məlumatda bildirilib. Sənədə əsasən dövlət orqanları, hüquqi şəxslər, müəssisə və təşkilatlar ofis işlərini erməni dilində, lazım gələrsə rus dilində aparmağa borçludurlar. Dağlıq Qarabağ separatçılarının lideri Arayik Arutunyan etiraf edib ki, Rusiyalı hərbçilərlə görüşündə Azərbaycan rəsmisi də iştirak edib. Xəbər doğrudursa, bu uzun illərdən sonra separatçıların təmsilçisi ilə ilk təmasımız sayıla bilər. Bunu politolog İlxan Şahinoğlu bildirib. Ekspert Arutunyanın cinayətkar və müharibə dövründəki cinayətlərinə görə cavab verməli olduğunu qeyd edərək əlavə edir ki, ona qarşı cinayət işi qüvvədədir. 2016-cı ilin aprel müharibəsi Ermənistanın o vaxtki prezidenti Serj Sarkisyan işğal olunmuş ərazilərin Azərbaycana qaytarılacağına dair vəd verəndən sonra dayandırılıb. Azadlıq Radiosunun erməni xidməti Azad Tutun, Ermənistan Təhlükəsizliyi Şurasının katibi Armen Qriqoryana istinadən yazır ki, sözü gedən vəddə torpaqların boşaldılması üçün qrafikdə nəzərdə tutulmuşdu. Qriqoryan Azad Tutun müsahibəsində deyib ki, Azərbaycan müharibəni bu vədin verilməsinə sonra dayandırıb. Aprel müharibəsi Ermənistan tərəfinin vədləri səbəbiliklə dayandırılıb. Yeri gəlmişkən, bu vədə həm də müəyyən vaxt cədvəli daxil idi və bu qrafikə yay ərzində əməl olunmalı idi. Qriqoryan deyib ki, bunun ardınca 2016-cı ilin yayında Ermənistanda məlum hadisələr baş verib. Belə ki, Sasnastirt partiyası Yerevan polisinin qarnizonunu silahlı qiyamla ələ keçirib. Təhlükəsizlik Şurası katibinin sözlərinə görə, o vaxtki prezident Serj Sarkisyan bu hadisədən öz vədini 2017-ci ilin aprelinə dək təxirə salmaq üçün su istifadə edib. Bundan sonra isə proses hakimiyyət keçidiyi ilə bağlı təxirə salınıb. İndi isə çox salih vədlər vermiş və Ermənistan üçün belə böyük yük yaratmış bu adam postunu tərk edir. Sonra isə gəlib bəyanat verir ki, mən qol çəkməyə filan addımları atmağa hazır idim. Mən qeyd etməliyim ki, onun verdiyi vədlərə, onun yaratdığı dalanlara görə biz sonradan ciddi problemlərlə üzləşdik. Müxbirin Serj Sarkisyan hansı vədləri verib sualına cavab olaraq Qriqoryan deyib ki, bu suala Serj Sarkisyanın özü cavab verə bilər. Amma o vaxt aprel müharibəsi dayandırıldı və bunun ardınca qrafik verildi. Bütün razılaşmalar bu qrafik əsasında həyata keçirilməli idi. Qriqoryan əlavə edib ki, Azərbaycanın müharibəni dayandırması onun Sarkisyanın vədlərindən qani olduğunu göstərirdi. Tarixin təkəni 2018-ci ilə qaytarmaq mümkün olsaydı, öz növbəsində Arminius agentliyi müsahibəsində Serj Sarkisyan deyib ki, söhbət Lavrov planı deyilən sənədin həyata keçirilməsindən gedirdi. Sarkisyan iddia edib ki, Dağlıq Qarabağ münaqişəsini tənzimləməli olan bu plan indiki hakimiyyət Nikol Paşinyanın hökuməti rədd edib. Sarkisyan deyib ki, Lavrov planı əslində Madrid prinsiplərinin düzəliş edilmiş variantı idi. Onun sözlərinə görə bu plan Azərbaycan Dağlıq Qarabağın yekun statusunun Qarabağ əhalisi tərəfindən müəyyənləşdirilməsi prinsipini tanıyırdı. O bildirib ki, referendumun keçirilməsi üçün heç bir vaxt məhdudiyyəti qoyulmamışdı. Sarkisyan deyib ki, Lavrov planına görə Azərbaycana 5 rayon qaytarılmalı idi. Amma qalan 2 rayonun, Laçın və Kəlbəcərin qaytarılması Dağlıq Qarabağda referendumun keçirilməsi ilə sıx bağlanırdı. Ermənistanın 3-cü prezidenti əlavə edib ki, o bu sənədi imzalamağa hazır idi və baş nazir vəzifəsində bu planın həyata keçirilməsi üçün qalmaq istəyirdi. Mən bu sənədi gizli imzalamamalı idim. Mən demirəm ki, bu məsələ referenduma çıxarılacaqdı, amma bu məsələ cəmiyyətdə geniş və qızğın müzakirə olunmalı idi. Mən əmin demirəm ki, cəmiyyətin əksəriyyəti bu planı dəstəkləyəcəkdi. Əlbəttə, biz indi tarixin təkərini geriyə 2018-ci ilə döndürə bilsəydik, düşünürəm ki, əhalinin 99% ona tərəfdar olardı. Bu, anti-Qarabağ hərəkatı idi. Lakin hakim mənim addımı fraksiyasından millət vəkili Ruben Rubinyan keçmiş prezidentin dediklərinin səmimiliyini dərhal şübhə altına alıb. Hər şeydən əvvəl Serj Sarkisyan hakimiyyətdə qalmaq istəyirdi. Əgər o bu sənədi imzalamaq istəyirdisə, bunu niyə 2018-ci ilin martında, fevralında, yanvarında etməyib? Bunu niyə 2017-ci ilin dekabrında, noyabrında, sentyabrında, avqustunda etməyib? Niyə qol çəkməyib? Çəkəydi də. Rubinyan deyib ki, Sarkisyan öz müsahibəsində Azərbaycanın rayonların 5+2 düsturu ilə qaytarılmasına dair sənədi imzalamağa hazır olduğunu bildirib. Onun sözlərinə görə, həmin sənəd Dağlıq Qarabağın statusunun müəyyən edilməsini qeyri-müəyyən vaxta buraxırdı. Millət vəkili deyib ki, bu faktiki olaraq sülh ərazinə ərazilər formulu idi. Mən hesab edirəm ki, onun müsahibəsində ziddiyyət də var idi. O bir yerdə izah edir ki, mərhələli həllə heç vaxt razı olmayıb. Onun haqqında danışdığı variant məhz mərhələli paketdir. Çünki bu
plana görə ərazilər qaytarılır. Statusun qeyri-müəyyən forması isə qeyri-müəyyən müddətə saxlanılırdı. Sarkisyan 2018-ci ildə Ermənistanda baş vermiş məxməri inqilabı Anti-Qarabağ hərəkatı adlandırıb. Keçmiş prezident deyib ki, o heç vaxt bir qarış da verməli prinsipinin tərəfdarı olmayıb. Əgər rayonlar Azərbaycana veriləcəkdirsə, Azad Tütün yazır ki, Serj Sarkisyanın müsahibəsi müxalifətdə də çaşqınlıq yaradıb. Maariflənmiş Ermənistan parlament fraksiyasının lideri Edmond Manukyan sual edib ki, rayonlar Azərbaycana qaytarılacaqdırsa, niyə oralara milyonlarla dollarlıq investisiyalar yatırılırdı? Marukyan öz bəyanatında Azərbaycan rayonlarının ermənicə dəyişdirilmiş adlarından istifadə edib. Zəngilanı, Kovsakan, Qubatlını, Sanasar, Cəbraili, Mixakavan adlandırıb. Marukyan deyir ki, bu ərazilər Azərbaycana qaytarılacaqdırsa, vətəndaşların vergiləri, diasporadan gələn iyanilər niyə xərclənməli idi? Başqa sözlərlə, bir o qədər varlıyıq ki, kiminsə üçün şəhər və kəndlər salırıq. Laçın, Kəlbəcər rayonlarda biznes üçün 100 milyonlarla dollarlıq kreditlər ayrılıb. Əgər bu rayonlar onsuz da Azərbaycana veriləcəksə, onlar üçün dövlət garantiyalı nəhəng kreditlər niyə götürülürdü? Əgər paralel olaraq rayonların 5:2 formulu üzrə verilməsi barədə danışıqlar gedirdisə, bu xərclər nəyə lazım idi? Ermənistan cavab zərbələrindən ehtiyatlanaraq İskəndər operativ taktiki kompleksini müharibənin həll edici mərhələsində istifadə etmədi. Belə bir ehtimalı Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan irəli sürüb. O, Arm News telekanalına müsahibəsində bu barədə danışıb. Sarkisyan bildirib ki, onda olan mötəbər məlumata görə İskəndər yalnız müharibənin sonunda istifadə olunub. Onlar Şuşa şəhərinə zərbə indirilib. Bəs nə üçün Azərbaycan ərazisinə zərbə endirilməyib? Mən ehtimal edirəm ki, cavab zərbələrindən ehtiyat ediblər. Ancaq İskəndərlərdən Azərbaycanın Horadis və başqa bölgələrə böyük qüvvə cəmləşdirəndə müharibənin 4-5-ci günündə istifadə etmək lazım idi, deyə Sarkisyan deyib. Hərbi cani daha sonra əlavə edib ki, Azərbaycanın neft-qaz infrastrukturuna zərbə endirilməməsinin səbəbini də anlaya bilmir. Mən demirəm ki, ilk hədəfimiz neft bürosu olmalı idi, lakin nəhayətdə biz bu silahları nə üçün almışdıq? Onun üçün ki, lazım olanda istifadə etməyək. İskəndərlər bizim idi və biz yeganə müttəfiq idik ki, onu almışdıq. Sarkisyan onu iddia edib ki, güya Şuşa istəyərəkdən və ya istəməyərəkdən təhvil verilib. Lakin nədənsə bu cinayətkar Şuşa ətrafında erməni əsgərlərinin milçək kimi qırılmasından danışmayıb. Azərbaycanı və Bosniya-Herzegovinada işləmiş səfir kimi iki konflikti müqayisə edərək Cənubi Qafqazdakı sülh prosesini hansı formada irəli aparmağın mümkün ola biləcəyindən danışmaq istəyirəm. Bu sözləri Abşin ölkəmizdəki keçmiş səfiri Richard Kozlariç, Abş Ordusu Mədəniyyət və Bölgə Tədqiqatlar Bürosu Komandanlığı və Baş Qərargah Kollecinin təşkilatçılığı ilə keçirilən Cənubi Qafqazda Geopolitika və Böyük Güc Rəqabəti adlı paneldəki çıxışında deyib. Onun sözlərinə görə beynəlxalq ictimaiyyət Qarabağda sülhün bərqərar olunmasına iştirak etməlidir. Yalnız Türkiyə və Rusiya ilə sülhü təmin etmək mümkün olmayacaq. Əhalinin Qarabağa geri qaytarılması üçün onlara təhlükəsizlik təminatı verilməlidir. Və bunun üçün təkcə sülh məramlarının olması kifayət deyil. Sülhün icrasına beynəlxalq monitoring nəzarət etməlidir. Cənubi Qafqazda sülhün bərqərar olması üçün tərəflər arasında ünsiyyət həvəsləndirilməli, düşmən ritorikasına son qoyulmalıdır. Qaçqınların qaytarılması daimi sülhün təminatı üçün çox kritik məqamdır. O həmçinin qeyd edib ki, tərəflər arasında əməkdaşlıq və barışığın təminatı üçün atəşkəsdən öncə və sonra törədilən əməllərə görə BMT nəzarətində hərbi tribunal yaradılmalıdır. Bosniya-Herzegovinada olduğu kimi Qarabağ üçün də bənzər bir Dayton anlaşması yaradılmalı və sülhün tam bərqərar olması üçün beynəlxalq monitoring təşkil edilməlidir. Qaçqınların qaytarılması üçün vahid bir mexanizm yaradılmalıdır. Qeyd edək ki, sabiq səfir Richard Kozlariç keçmiş səfir və ATƏT MG-nin ABŞ-dan olan sabiq həmsədri Kerry Kavano, Dövlət Katibi və Mərkəzi Kəşfiyyat İdarəsinin keçmiş xüsusi müşaviri Paul Goebel və Xarici Hərbi Araşdırmalar Ofisində Avrasiya Təhlükəsizlik Analitiki Matthew Steyn-in iştirak etdiyi olduqca maraqlı müzakirə bir müddət öncə baş tutub. Dağlıq Qarabağın işğaldan azad edilmiş ərazilərinə Qərbi Azərbaycanların köçürülməsi ilə bağlı əvvəllər Azərbaycan Qaçqınlar Cəmiyyətinə yalnız Bakıda yaşayan Qərbi Azərbaycan qaçqınları müraciət edirdilərsə, indi Azərbaycanın bütün rayonlarına müraciətlər daxil olur. Həm də müraciət edən ailələrin sayı artıq yüzləri, minləri çoxdan aşıb. 10 minlərlə insan işğaldan azad olunmuş ərazilərdə məskunlaşmaq istəyir. Bu barədə Azərbaycan Qaçqınlar Cəmiyyətinin və Qərbi Azərbaycan İcmasının sədri Millət Vəkili Əziz Ələkbərli müsahibəsində bildirib. O, Qərbi Azərbaycan qaçqınlarının bu istəyinin kütləvi şəkil almasının səbəbini bu cür izah edib.
Bugün bu məsələ çox ciddi sosial tədqiqat mövzusudur. Şəxsən mənim müşahidələrimə görə bunun bir sıra ciddi səbəbləri var. Birincisi, o insanlar hələ 1988-ci ildə keçmiş Dağlıq Qarabağda məskunlaşmaq istəyirdilər. Çünki əvvəla bu bölgə təbiət, iqlim və digər coğrafi əlamətlərinə görə onların qovulduqları dədə-baba yurtlarına yaxın idi. İkincisi isə onların Ermənistandakı evi, eşiyi, mal-mülkü ermənilər tərəfindən qəddarcasına əllərindən alınaraq qovulmuşlar. Buna görə də Qarabağdakı separatçı ermənilərin burada özlərini ev sahibi kimi aparmalarını həzm edə bilmirdilər. Lakin o vaxtki ermənipərəst Vəzirov rejimi Qərbi Azərbaycan qaçqınlarını Qarabağa buraxmadı. Halbuki o vaxt bu edilsəydi, Qarabağda erməni separatçılığı bu qədər ayaq tutub yerməzdi. İnsanlar belə hesab edir ki, heç olmasa o vaxtki səhvi indi düzəltmək lazımdır. Üçüncüsü, Qərbi Azərbaycan qaçqınlarının əksəriyyəti Ermənistanın kənd rayonlarından gəliblər, torpağa bağlı insanlardır. 32 ildir ki, şəhər mühiti onları sıxır, onlar daim kəndə can atıblar, həmişə çalışıblar ki, hansı rayondasa 5 qarış torpaq sahələri olsun. Fürsət düşən kimi o torpağa qaçsınlar, əksinlər, becərsinlər. Ona görə də işğaldan azad olunmuş ərazilərə qayıtmağa bir fürsət bilirlər. Astara Belərik dağlarında yığılan bu bal bir çox xəstəliklərin dərmanıdır. Arıcı Yusifin zəhmətlə yığdığı balı evinizə gətiririk. Çatdırılma pulsuzdur. Koronavirusun dərmanı olan bu təbii balı sifariş vermək üçün aşağıdakı telefon nömrələri ilə əlaqə saxlayın.